Rusiya Federasiyasının prezidenti Vladimir Putin Zaporojye və Xerson vilayətlərinin müstəqil ərazilər kimi tanınması haqqında fərman imzalayıb. Yenavaz.com qazeturuya istinadən xəbər verir ki, sənədlərdə Zaporojye və Xerson vilayətlərinin dövlət suverenliyi və müstəqilliyinin tanınması barədə qərar qəbul edilir. Qondarma fərmanlar sentyabrın 29-undan qüvvəyə minib. Bildirilib ki, sənədlər regionların Rusiya Federasiyasına qəbulu ilə bağlı növbəti rəsmi qərarın verilməsi üçün texniki rəsmiyyətdir. Qeyd olunur ki, sentyabrın 30-u Rusiya prezidenti Vladimir Putin 4 ərazinin Rusiya Federasiyasının tərkibinə daxil olmasına dair qondarma sazişlər imzalayacaq. Mərasim Kremlin Gergiyevski zalında baş tutacaq və Putin burada Xerson və Zaporojye vilayətlərinin Luhansk və Donetsk xalq respublikalarının rəhbərləri ilə də görüşəcək.